Müstəntiqlə görüşəndə müstəntiqə izahat elədim ki, bəs mənə iki bu subyektin vergi verib verməməsi, gəlirin hara verib verməsi yox, qanunu fəaliyyət göstərib göstərməməsini rəsmi sənədlərə əsaslanan bir cavab yazın. Bir müddətdən sonra hətta mən polisə izah elədim ki, bunu araşdırmaq üçün çox elə də bir vaxt lazım deyil. Salyan rayon avtovağzal açıq səhmdar cəmiyyətinin səhmdarı Əliyev Vali kanalımız vasitəsilə növbəti dəfə məhkəmə işi ilə bağlı ictimaiyyətə məlumat verib. Əliyev Valeh bildirir ki, məhkəmə işi davam etdiyi müddətdə o, Salyan rayonu polis idarəsinə avtovağzalda qanunsuz fəaliyyət göstərən bazar və rayon daxili marşrut avtobusları haqqında araşdırılması üçün məlumat verib. Səhmdarın iddiasına görə ona əsassız cavab verən müstəntiqin yazdıqları haqqında şikayətçinin özündən eşidək. Mən Əliyev Valeh Hümmətoğlu, Salyan avtovağzal ASC'nin 14% səhmlərinə malikik. Biz keçən dəfə mən çıxışımda məlumat vermişdim ki, məhkəmə bizim işimizi süründürməsi ilə məşğul olur. Və mən bu məhkəmələr arası vaxtda araşdırdım və mənə məlum oldu ki, avtovağzalın ərazisində qeyri-qanuni fəaliyyət göstərən iki subyekt var. Biri avtovağzalın ərazisində yerləşən bazardır, ikincisi də ki, şəhər daxili avtobusdur. Mən araşdırdım ki, burada yığılan pullardan dövlət büdcəsinə keçməsi haqqında heç bir sənəd yoxdur. Ona görə mən bu subyektlərin qanunu və ya qeyri-qanuni işləyib işləməməsini araşdırılması üçün polis şöbəsinə müraciət eləmişdir. Polis şöbəsi heç bir araşdırma aparmadan o məktuba başdan sonra da cavab vermişdi. Sonra mən keçən dəfə bu kanal vasitəsilə tamaşaçılara müraciət eləyəndən sonra Salyan rayon polis şöbəsinin rəisi ilə görüşümüz oldu. O mənə bildirdi ki, sənin Daxili İşlər Nazirinə yazdığın məktub bizdədir. Biz onu göndərmişik İstintaq şöbəsinə və bu dəqiqə çox obyektiv araşdırma gedəcək. Hətta mənim yanımda İstintaq şöbəsinin İstintaq bölməsinin rəisi Rəsul İbayevi çağırıb ona tapşırıq verdi ki, Asaqqalın məktubunu obyektiv araşdırın. Mən müstəntiqlə görüşəndə müstəntiqə izahat elədim ki, bəs mənə iki bu subyektin vergi verib verməməsi, gəlirin hara verib verməsi yox, qanunu fəaliyyət göstərib göstərməməsini rəsmi sənədlərə əsaslanan bir cavab yazın. Bir müddətdən sonra hətta mən polisə izah elədim ki, bunu araşdırmaq üçün çox elə də bir vaxt lazım deyil. Biz şəhərlərarası avtovağzalın dispetçerindən yığılan pulun hara təhvil verməsi haqqında izahat almaq lazımdır. Bir də avtovağzaldan, bazardan yığılan pulun dövlətə keçilib-keçilməməsi haqqında rəsmi sənəd almaq lazımdır. Bir müddətdən sonra polis mənə cavab yazdı. Heç bir rəsmi sənədə araşdırmaya əsaslanmayan bir cavab yazdı. Salyan rayon İstintaq şöbəsinin müstəntiqi Şahin Abdulov mənə yazıb ki, bəs Salyan avtovağzalın ərazisində yerləşən 50-yə qədər dükan avtovağzal səhmdar cəmiyyətinin təsisçisi Nurəddin Məlikova məxsusdur, şəxsi əmlakıdır, avtovağzala heç bir aidiyyəti yoxdur. Halbuki mən ona həmin tikillərin qeyri-qanuni olduğu halda əmlak məsələləri üzrə dövlət komitəsinin sənədini təhvil verib göstərdim ki, bəs o tikillərin heç birisinin qanuni əsası yoxdur. Burada da bizi maraqlandıran məsələ odur ki, niyə qeyri-qanuni tikilinin qanuni tikili kimi olduğunu müstəntiq bizə inandırmağa çalışır. Sonra da avtovağzalda bazarda yığılan bazar haqqında bu bizə məlumat verir. Sonra deyim ki, şəhər daxili avtovağzal haqqında heç bir araşdırma aparmayıb, heç bir sorğu yoxdur, heç bir araşdırma, heç bir məlumat yoxdur. Bazar haqqında yazıb ki, bazarda bütün satıcılara çək verilir, pullar da dövlət büdcəsinə keçirilir. Halbuki müstəntiqin bizə yazdığı sənədlərin heç birisi rəsmi sənədlərə əsaslanmayıb. Halbuki müstəntiq araşdırsaydı, görəcəkdir ki, çox keçən illər yox, hətta yanvar-fevral ayında Salyan avtovağzalında bazarda heç bir çək satılmayıb, heç bir pul yığılıb dövlətə keçirilməyib. Mən bu araşdırmaları qeyri-qanuni olduğu haqqında yenidən mən Daxili İşlər Nazirinə müraciət eləmişəm ki, Salyan rayon istintaq bölməsi heç bir sənədə əsaslanmayan, obyektiv olmayan, dövlət pulunu vəsaitini dağıdanları müdafiə eləyən əsassız bir cavab yazır və onun yenidən araşdırılması üçün Daxili İşlər Nazirliyinin Tədqiqat İdarəsinə müraciət eləmişəm. İndi bizim məlumat almışıq ki, bizim növbəti məhkəməmiz Salyan rayonuna 29 aprel saat 3-ə təyin olunub. Yəqin ki, bizə lazım olan sənədləri biz onları təqdim edəcəyik və məhkəmə prosesi haqqında biz tamaşaçılara əlavə məlumat verəcəyik.
polisin qanunsuz hərəkəti haqqında biz daxili işlər orqanlarına müraciət eləmişik ki, nə əsasla rayon istintaq idarəsinin bölməsi qeyri-qanuni tikiliş salan obyektləri bizi bir qanunlu obyektiv kimi, qanunlu bir obyektiv olduğu kimi bizə inandırmaq istəyir. Proseslərin necə davam edəcəyi haqqında mən tamaşaçılara əlavə görüşlərinizə məlumat verəcəyim.